Azərbaycan əskəri, sən səngərdə ayıq-sayıq olduğun qədər biz də burada oyağıq, yatmırıq. Bir tərəfdən səndən nigaran, digər tərəfdən də xəbər gözləyirik. Zəfərinə inanaraq, ümidlə. Uşaqdan böyüyə, cavanı, yaşlısı, hər kəs sənə bacardığı qədər dəstək olmağa çalışır. Paytaxtdakı mağazalarda bu həssas dönəmdə öz əskərinə dəstək nümayiş etdirir. Mağaza olaraq bir çox köməklərimiz var. İstər iyanə şəklində, istər sovqatlar şəklində tam olaraq ordumuzun yanındayıq. Müəyyən ərzaq məhsulları, müəyyən gündəlik tələbat məhsulları daha çox çalışırıq bunları istifadə edək, bunları göndərək. Təbii ki, bu məhsullar mütəxəssislər tərəfindən yoxlanılır. Yəni, məhsulların yeni olması, məhsulların tarixi, son istifadə müddəti bütün hamısı yoxlanılır. Ondan sonra sovqat qutularına yerləşdirilir. Mağaza sahibi deyir ki, biz bunu reklam xatirinə, yox, mənəvi borcumuz bilib edirik. Əskərlərimizin göstərdikləri şücayətin qarşısında bu nədir ki? Əslində, ordumuzun heç nəyə ehtiyacı yoxdur. Çünki dövlətimiz onlara ən gözəl şəraiti yaradıb. Amma yenə də bacardığımız qədər onlarla çiyin-çiyinə olduğumuzu hiss etdirməkdir məqsədimiz. Sovqatımızı öz əllərimizlə hazırlayırıq və ön cəbhəyə əskərlərimizi yola salırıq. Biz aşidə vaxtlarımızda müştərilərə də mane olmadan bunları belə paketə yığırıq, qablaşdırırıq və biz bu etdiyimiz şeylə də çox qürurlanırıq. Yəni siz də arxa cəbhədə belə dəstək olursunuz əskərlərimizə? Bəli, biz də burada arxada tam orduyuq. Mağaza işçilərinin bu təşəbbüsü isə hər kəsdə maraq doğurur. Budur Xalq Ordu Birliyi. Hər bir vətəndaş əskərinin yanındadır. Müzəffər Azərbaycan ordusunun hər bir əskəri isə ön cəbhədə yorulmadan irəliləyir. Arxa cəbhədə onu sevən, dəstək olan tam bir ordu olduğunu bilərək. Çinarə Vaqif, Arif Məmmədov, Teleşəhər.